Laskola fərdi, informativ, interaktiv təlimlər portalıdır. Laskola portalında nədən işə başlamağa dəyər? Əlbəttə ki, sizə lazım olan təlimlərin seçimindən. Əgər siz hansı təlimlərin öyrənilməsinin sizə lazım olmasından əmin deyilsinizsə, biz sizə düzgün seçim etməyə kömək edərik. Bunun üçün attestasiya bölməsindən istifadə edin. Test tapşırıqlarını keçdikdən sonra siz təlim üçün fərdi tövsiyəni alacaqsınız. Bizimlə öyrənərək siz darıxdırıcı video təlimləri unudacaqsınız. Birbaşa dərs prosesində mini tapşırıqları yerinə yetirərək alınan bacarıqları möhkəmləndirəcəksiniz. Bütün tapşırıqlara sizin doğru cavab üçün iki cəhdiniz var. Əgər siz düzgün cavab verməyə müvəffəq olmadınızsa da məyus olmayın. Siz həmişə ipucların vasitəsilə doğru cavabı biləcəksiniz. Sizə gözlərinizin qarşısında diktorun sözlərini görmək daha rahatdır. Siz həmişə titrləri qoşa, sizin üçün istənilən rahat yerə onları yerləşdirə, scroll bardan istifadə edərək lazım olan mətn fraqmentlərini tapa bilərsiniz. Lazım olan təlimlərin seçimindən və onların səbətə əlavə edilməsindən sonra avtorizə etmək və ya yeni istifadəçinin sadə qeydiyyatını keçmək lazımdır. Sizin kabinetinizdə bu bölmələr əlçatan olacaqlar: Təlimlər, attestasiyalar, əməkdaşlar, sertifikatlar, seçilmişlər, ödənişlər və profil. Təlimlər bölməsində sizin üçün səviyyələr və mövzular üzrə bölünmə ilə bütün mümkün təlimlər olur. Siz həmçinin alınmış təlimləri əməkdaşlara təyin edə və onlardan hər birinin təliminin gedişatına nəzarət edə bilərsiniz. Hansı səviyyə başa çatmışdı, hansı davam edir, hansı isə hələ də aktivləşdirilməmişdi. Laskolada təlimləri keçməklə siz istinadı öz xülasənizə daxil edə biləcəyiniz pulsuz elektron sertifikatı alacaqsınız. Laskola, peşəkar təlim, pulsuz sertifikat, interaktiv təlimlərdir.